Sonuncu videoda Grignard reaktivlərinin necə hazırlandığını və onlardan istifadə etməklə necə birlik, ikili, üçlü spirt hazırlamaq olduğunu gördük. Bu videoda spirtlərin necə retrosintez olunmasına, əvvəlcərlərlə necə düşünəcəyimizə və müəyyən spirt hazırlamaq üçün Grignard reaktivinin müəyyənləşdirilməsinə baxacağıq. Daha sonra isə Grignard reaktivlərinin mürəkkəb efirlərlə reaksiyasına baxacağıq. Spiritimiz buradadır. Əvvəlcərlərlə düşünürük. Biz retrosintez istifadə etməyi və bu spirti düzəltmək üçün Grignard reaktivlərindən necə istifadə edəcəyimizi düşünürük. Əslində bunu etmək üçün çoxlu müxtəlif yollar var. Əgər mexanizmi yaxşı başa düşsəniz, karbonil karbon kimi istifadə edilən alkil qrupunu əlavə edəcəyinizi biləcəksiniz. Karbonil karbonunuz oksigena birləşəndir. Əgər əvvəlkiləri yadınıza salsanız, bunu öz özünüzə də düşünə bilərsiniz. Bu karbonil karbon olmalıdır. Yaxşı, bu olmalıdır. Akil qrupunu həmin karbonil karbona əlavə etdim. Geriyə doğru gedirsinizsə, rabitəni qıra bilərsiniz. Buna görə də deyə bilərəm. Burada olan altı qrupunu düzəldirəm. Deyirəm ki, bu metil qrupudur. Bu rabitəni qıra bilərəm. Bu mənə başlanğıc materiallarımı müəyyənləşdirməyə imkan verir. Əgər o rabitədirsə, orada mövcud olmayacaq. Başlanğıc materiallarımı çəkəndə burada benzol halqam var. Bu benzol halqəsi birbaşa mənim karbonil karbonuma birləşib. Karbonil karbonumu bura da çəkirəm. Belə, deyirəm ki, bu etil qrupu sağdadır. Hələ ordadır. Mexanizmə metil qrupu əlavə etdim. Metil qrupu Grignard reaktivindən gəlməlidir. Grignard reaktivlərini yazıramsa, o metil qrupu olmalıdır. Metil maqnezium bromid düzəldəcəyəm əvvəlki videoda misallar üçün istifadə etdiyimizdən. Sağdakı bu iki şey soldakı spirti düzəltmək üçün başlanğıc materiallarım olacaq. Əgər bu barədə əmin deyilsinizsə, əvvəlki işlərimiz barədə də düşünün. Bunu öz-özünüzə də düşünə bilərsiniz. Yenə də əvvəlki videodan bilirik ki, metil qrupumuz mənfi yüklüdür və karboniyondur. O bizim karbonil karbonumuza hücum edəcək. Belə. Sonra bu elektronlar oksigena keçəcək. Reaktivlərimizi əlavə edərkən İlk addımda Grignard reaktivlərimizi və ketonumuzu əlavə edəndə, mürəkkəb efiri həllədici kimi istifadə etməlisiniz. İkinci addımda solda spirt əmələ gətirmək üçün alkoksidlərinizə proton əlavə etməlisiniz. Sizə H3O+ lazımdır. Bu soldakı spirti sintiz etmək üçün əvvəlcə dəqiq necə düşünməyiniz və başlanğıc materialları necə istifadə etməyinizdir. O, bunu etməyin tək yolu deyil, elədir. Spirti yenidən çəkək və in spirti burada sintez etmək üçün başqa bir yola baxaq. Soldakı spirti yenidən çəkək. Sonra başqa nə edə biləcəyimiz haqqında düşünək. Yaxşı. Spiritin buradadır. İlk növbədə karbonil karbonumuzu müəyyənləşdirməliyik. Bu oksigena birləşən olacaq. Burada olan mənim buna birləşən bütün altil qruplarım var. Başqa bir altil qrupunu ayırıram. Bu dəfə sağdakı altil qrupnu ayıracağam. Mən retrosintezi düşünürəm. Əvvəlki işlər barədə düşünürəm. Yaxşı. Əgər karbonil birləşmələri çəksən izol halqam toxunulmamış qalacaq. Qırmızı karbon, karbonil karbonu olacaq. Elə. Bu karbonilə nə birləşəcək? Bu metil qrupu olacaq. Elədir? Bu dəfə metil qrupu soldadır. Altil qrupumun burada nə olacağını düşünsən, bu mənim sağda ayırdığım metil qrupu olacaq. Grignard reaktivlədim etil qrupumun mənbəyi olacaq. Davam edirəm və maqneziyuma birləşən etil qrupu çəkirəm. Bizim etil maqneziyumumuz bromidimiz var. Belə. Bu bizə soldakı spirti verəcək. Yenə də eyni anlayış, eyni mexanizm Bu karbon karbonilə hücum edəcək. Bu elektronları çıxaracaq. Yenə də dietil efirində tamamlanan sintezin birinci addımını müəyyənləşdirməliyik. İkinci addımda spirtimizi əmələ gətirmək üçün proton əlavə etməliyik. Belə, yaxşı. Bu spirti formalaşdırmaqın başqa yoluna baxaq. Burada stereokimiyaya məhəl qoymuruq. Bəziləriniz düşünür ki, bu karbon xiral mərkəzdir. Biz burada sadəcə spirtləri necə düzəldəyəcəyimizi düşünürük və məhsullarımız üçün sterikimya barədə narahat deyilik. Əgər burada benzol halqası ilə başlasam, yenə də həmin spirti düzəltmiş olacağam. Yenə də əvvelkilər barədə düşünürük. Bilirik ki, bu mənim karbonil karbonom olacaq. Bu dəfə bura bir tənə qıracaq. Alkil qrupunu Grignard reaktivi kimi əlavə edirəm. Bunu etməyin üçüncü yolu da var. Bu dəfə benzol halqamı ayırıram. Bu bu dəfə mənim Grignard reaktivim olacaq. Benzol halqandakı bu karbon maqneziuma ion olaraq birləşmiş olacaq. Maqnezium brom. Belə. Bu fenil qrupu adlanır. Siz bu Grignard reaktivini fenil maqnezium bromid termini ilə edə bilərsiniz. Burada sağda istifadə edəcəyim keton üçün skelet görə bilərəm. Mənim karbonelim var. Gəlin baxaq. Solda metil qrupu, sağda etil qrupu var. Yenə də Ay görürsüz bu ikisini efirdə qarışdırırsanız və ona proton əlavə etsəniz solda spirt ilə bitirəcəksiniz. Eyni spirt sintezi etmək üçün üç müxtəlif yol. Sadəcə altil qrupunuzun nə olacağı və bunu necə əlavə edəcəyiniz barədə düşünməlisiniz. Yaxşı. Efillərlə qriqnat reaktivlərinin ümumi reaksiyasına baxaq. Yaxşı. Mənim qriqnat reaktivim var bu dəfə onun mürəkkəb efirlə reaksiyasına aparacağam. Bunu birlə r -er edəcəyəm. Bunu isə qriqnat reaktivindən fərqləndirmək üçün işiqat edəcəyəm. İkinci addımda yenə də H3O+ əlavə edirik. Bu halda qriqnat reaktivi karbonon karbonumuza 2 dəfə əlavə olunacaq. Karbon məhsulumuz üçün OH-a birləşir. Bu spirtləri sintez etməyin başqa bir yoludur. Birli R qrupu hələ də ona birləşib. Qriqnat reaktivindən R qrupuna 2 dəfə əlavə olunur. Baxsanız görə bilərsiniz ki, bu birli R qrupu və bu karbon bizim mürəkkəb efirimizdən gəlib. Bu oksigen də elə burada idi. Bu R qrupu qriqnat reaktivimizdən mexanizmə 2 dəfə əlavə edilir. Mexanizmdə nələr olacağına baxaq. Mürəkkəb efirimizlə başlayır. Yaxşı. Deməli, birli R karbon 2 qat rabitə, oksigen, oksigen, R birli 2 qat davam edib cütləşməmiş elektronları qoyuruk. Keçən videoda gördük ki, karbonil polyarlaşmış rabitədir. Elədir, oksigen qismən mənfi yüklə, karbon isə qismən müsbət yüklə bitir. Deməli, karbon qismən müsbətdir. Bu onu elektrofil edir. Elektronların mənbəyi Grignard reaktivindən gəlir. Çünki biz bilirik ki, Grignard reaktivində R qrupuna karbonyon kimi baxırıq. Yaxşı. Buradakı R qrupu əslində mənfi yüklüdür. Bunu keçən videoda gördük. R-in ətrafındakı 2 elektron ona mənfi 1 yük verir və onu yaxşı bir nukleofil olan karbonyon edir. Nukleofil elektrofilimizə hücum edir. Əks yüklər cəzb olunur. Yaxşı. Nukleofil hücum edir. Mexanizmin ilk addımında bu elektronları oksigena ötürürük. İndi bizim birləyimiz var burada oksigenlə karbonun ətrafındakı 3 cütləşməmiş elektron ona mənfi 1 yük verir. Sağda bizim birlə ri ilə oksigenimiz var. Sonra isə cütləşməmiş elektronlarımız var. Belə, buna birlə 2 qatımız deməliyəm. Biz aşağıda R er qrupuna birləşmişik. Yaxşı. Mexanizmin növbəti addımında cütləşməmiş elektronlar orada hərəkət edir və pi rabitəmizi, 2 qat rabitəmizi yenidən qurur. Karbonun 5 rabitəsi olmadığına görə elektronları oksigena ötürür. Yaxşı, davam edək və onun məhsuluna çəkəyik. Karbonilimizi yenidən qururuq. Bizim hələ də karbonilimizə birləşən birli R qrupumuz var. Belə, R qrupumuzu karbonilimizə əlavə etdik. Burada tərk edən qrup bu alkoksid olacaq. Oksigendə mənfi 1 bir yüklü birli 2 qat R. Bizim indi ketonumuz var. Əgər sizin Grignard reaktivinizin mollyar qatılığı varsa, Grignard reaktivi ketonumuza hücum edəcək. Yenə Grignard reaktivindən karbaniyonunuzun başqa bir mollyar qarşılığı bizim karbonil karbona hücum edir. Əvvəldə olduğu kimi elektronları oksigeninə ötürür. Nə baş verdiyini göstərmək üçün yer açaq. Növbəti aralığımız karbonumuza birləşən birli R olacaq. Ən yuxarıdakı oksigenin 3 cütləşməmiş elektronu və mənfi bir yükü var. Biz artıq R qrupumuzu əlavə etmişik. Grignard reaktivimizdən başqa R qrupunu əlavə edirik. Sonuncu addım sadəcə turşu əsaslı kimyadır. Elədir. Biz H3O+ əlavə edirik. Bu bizə alkoksidimizi protonlaşdırmağa imkan verir elədir. Buradakı cütləşməmiş elektronlar protonu götür. Belə. Bu elektronları ötürür. Bununla da bizim məhsullar işimiz bitir. Birli R. Er. Karbonun oksigenlə və hidrogenlə rabitəsi var. Bu cür iki cütləşməmiş elektron. Sonra Grignard reaktivimizdən gələn iki R er qrupu bu cür spirti əmələ gətirmək üçün. Yaxşı, reaksiyaya baxaq. Grignard reaktivimizin mürəkkəb efirlə reaksiyasına aparaq və məhsulumuzun nə olacağına baxaq. Burada solda, sağda bir mürəkkəb efir edəcəyik. Mürəkkəb efirimiz buradadır. İlk addımda metil maqnezium bromidimizin qalığını əlavə edirik. İkinci addımda H3O+ nüsfətini əlavə edirik. Biz öz özümüzə düşünməliyik. Nə baş verir? Mən bilirəm ki, mexanizmimdə bu mənfi yüklü karbanion metil qrupu bu karbona əlavə olunur. Bu tərk edir. Bu bizim tərk edən qrupumuz olacaq. Sonra reaksiya yenidən baş verir. Yaxşı. Başqa metil qrupunu əlavə edəndə reaksiya yenidən baş verir və nəhayət Spirti əmələ gətirmək üçün proton əlavə olunur. Məhsulu çəkərkən bu hissə mürəkkəb efirimizdən gəlir. Bilirik ki, spirt əmələ gətirəcək. Həmçinin bilirik ki, metil qrupumuzu 2 dəfə əlavə edirik. Edəcəyimiz tək şey 2 metil qrupunu ora da qoymaqdır. Belə. Əlbəttə ki, üçlü spirt əmələ gətirəcək. Buradakı üçlüdür. Bu karbonun digər 3 karbonla rabitəsi var. Bunlar Grignard reaktivləri və müxtəlif yollarla spirt düzəltmək üçündür.